Cənab Prezident, bu ölkənin rəhbəri sizsiniz, yoxsa Paşinyan, bu Ağdam məmurları siz sahir, yoxsa yox? Onlar hamısı mağa deyir ki, sənin evini biz dağıtmamışız. Paşinyan dağıdır ki, Paşinyana müraciət elə, gəlsin, evini düzəlsin. Kanalımıza müraciət edən Ağdam rayon sakini Səxavət İbayev bildirir ki, 44 günlük vətən savaşı zamanı onun evinə mərmi düşərək ziyan dəyib. O əlavə edir ki, mənzilində gedən təmir işləri yarımçıq qoyulub. Vətəndaş bununla bağlı rayon rəhbərliyinə müraciət etsə də heç bir nəticəsi olmayıb. O bundan sonra kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edib və həmin müraciətdən sonra onu icra başçı məhkəməyə verib. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən 44 günlük müharibə zamanı mərmi düşüb mənim evimi dağıtmışdı. Gəlib evi düzəldib, yarımçıq qoyub gedirlər. Bununla bağlı dəfələrlə icra hakimiyyətinə müraciət eləmişəm. Şəhər salmanın texnozoruna müraciət eləmişəm. Heç bir müraciətimə baxılmayıb, məni söndürürlər. Mən götürüb kanal vasitəsilə cənab prezidentimizə müraciət eləmişəm. Bir də Ağdam İcra Hakimiyyətinin başçısı Vaqif Həsənovun qardaşı Bakı Hərbi Məhkəmənin sədridir. Ona müraciət eləmişəm Vaqif Həsənov haqqında. Vaqif Həsənov da indi götürüb məni verib Ağdam Məhkəməsinə ki, sən niyə ölkə rəhbərinə, nə bilim mənim qardaşım, mən müraciət eləmişəm. Verir mənim məhkəməyə ki, səni indi məhlə deyəcəm məhkəmədə. Başa düşmürəm mən. Mən Vaqif Həsənovdan, icra başçısından, nə vaz istəmirəm, nə dövlət istəmirəm, nə maşin istəmirəm, mən evimin düzəlməyini istəyirəm. 2 ildir biz çöldə qalmışıq. Cənab Prezident, xahiş edirəm, məni qəbul elə. Bu Ağdam İcra Hakimiyyətinin nə saxta işləri var, mən sizə deyim. Bizi də canımızı boğazımıza yığıb bu adam. Bezmişik bunun əlindən. Xahiş edirəm, sizdən məni qəbul eləyin. Burada bizi da iməhlədir bu adam. Vaqif Həsənov bizi iməhlədir. İmkan vermir mənim evimi düzəltdirməyə. Texnozordan müraciət edirəm, götürüb ona buna zəng edir. Onu bunu çağırtdırır ki, bir də bunun başını əhtirəyir. Az müraciət edəsin prezidentə. Bəs biz prezidentə müraciət edirik. Biz kimə müraciət edirik? Və prezidentə müraciət edəməliyik, təbii. Sizdən xahiş edirəm, məni qəbul edəsiniz. Bunun bütün saxta işlərini sizə deyim. Da biz canımız boğazımıza yürüyür. Belə şey olmaz. 2 ildir mən çöldəyəm. Çox çıxılmaz vəziyyətdə qalmışam. Cənab Prezident, siz bu evlərə pul ayırmışsınız ki, bu evlər düzəlsin, qutarsın. Bu pulu neyiniyiblər ki, bunlar bu evləri düzəldə bilmir. Səsini də çıxardan kimi icra başçısı götürüb adamı verir polisə, məhkəməyə. İndi məni verib məhkəməyə ki, səni iməhlədəcəm. Belə baxıram, düz deyir. Qardaşları, bütün qardaşları Vaqif Həsənovun vəzifədədir. Bir qardaş da hərbi məhkəmənin sədridir, Bakı hərbi məhkəmənin sədridir. Yaqın ki, Ağdam məhkəməsində qərarı başçının hesabına çıxacaq. Məlum məsələdir. Mən sizdən xahiş edirəm, bu haqda bir göstəriş verin, bir tədbir görsünlər. Baş prokurordan xahiş edirəm, burada bir araşdırma aparsın. Məni cənab prezident qəbul eləsəz, bunun bütün saxta işləri mən sizə deyərəm. Xahiş edirəm, tədbir görün bu haqda.